Salam, hörmətli tələbələr. Bugün sizinlə 30 oktyabrda keçirilmiş mövzu sınav imtahanı 1-in ingilis dilindən suallarının izahına baxacağıq. Bildiyimiz kimi ilk 5 sual listeningdəndir, dinləmə mətnindəndir. Birinci suala baxaq. Choose the correct statement about Panama Canal. Incorrect deyirsə, bilirik ki, səhv variantı istəyir. Listeningə qulaq asmış olsaq, D variantına baxaq. The canal was finally finished in 1914 by the French. Kanalın tikilib başa çatdırılması Fransa tərəfindən yox, The United States of America, Amerika tərəfindən başa çatdırılmışdı. Ona görə də birincinin cavabı olur D variantı. 2-də choose the correct variant, düzgün variantı istəyir. B variantına baxsaq, many commercial ships transport goods for trade between Asia and America or Europe. Çoxlu, demək, ticari gəmilər Asiya, Amerika və ya da Avropa arasında malları, yəni ötürürlər. Yəni bu kanal vasitəsilə malları bir-birlərinə ötürürlər, belə deyək. Ona görə 2-də də düzgün olacaq B variantı, 3-də incorrect istəyir. Bayaq qeyd elədiyimiz kimi bu kanal vasitəsilə qitələr arasında, müxtəlif yerlər arasında ticari gəmilər keçir. Y variantında isə deyir ki, the canal is considered useless for traders. Yəni, ticarət üçün, ticarətçilər üçün kanal istifadəsiz hesab olunur. Əgər buradan çoxlu ticari gəmilər keçirsə, necə istifadəsiz hesab oluna bilər? Ona görə də Y variantı təbii ki, səhv variantımızdır. Dördüncü testdə put the topics in the successive order. Yəni, düzgün ardıcıllıqla mövzuları qoymalıyıq. Listeningdə birinci danışır kanalın uzunluğu haqqında, the length of Panama Canal. İkinci danışır kanalın tarixi haqqında, history of construction of Panama Canal. Yəni Panama kanalının tikilməsinin tarixi haqqında, inşasının tarixi haqqında. Üçüncü kanalın idarəsinin hansı ölkə tərəfindən olmağı haqqında danışır. Əvvəl Fransa, Amerika, Panama bu ardıcılıqla. Axırda da kanaldan nə qədər gəmi istifadə edir, o haqqında danışır. Artılıq olacaq 1, 4, 3, 2. 5-ci sualda da the government of Panama made the canal bigger so that Panama hökuməti kanalı böyütdü, daha da böyük elədi. Bunun nəticəsində də artıq gəmilərin 99% kanalın içərisindən keçə bilir. O da olur D variantı. Now 99% of ships can pass through it. 6-cı testə baxırıq. Qramatika testi. Əvvəlki bölmə slayddır. Kate and Ted's nephew is going to visit London. Bura iki cür yanaşa bilərik. Bir Kate'ə ayrıca insan kimi və Ted's nephew'ə ayrıca insan kimi yanaşa bilərik. Belə olduqda cavab olacaq themselves. Amma burada hərəsinə ayrıca insan kimi yanaşmırıq. Ayrıca şəxs kimi yanaşmırıq. Niyə? Çünki xəbərimiz təkdədir. Is. Bu artıq bizə onu göstərir ki, Niviu sözü bacıoğlu, qardaşoğlu həm Kate-ə aiddir, həm də Ted-ə aiddir. Kate və Ted-in bacısı oğlu ya da qardaşı oğlu. İki cins olduğuna görə olacaq himself. Amma məsələn burada are going olsaydı, təbii ki, nəyi götürəcəkdi? Hərəsində ayrıca bir şəxs kim yanaşıb deyə themselves götürəcəkdi. 7-ci test. Yenə əvəzli bölməsinə aiddir. He always looks unhappy. O həmişə unhappy, yəni bədbəxt görünür, məyus görünür. So, əgər məyusdursa hər zaman, demək onu heç nə gülümsədə bilmir. Heç nə onu gülümsədə bilmir, xoşbəxt edə bilmir. Heç nə də nothing. So, nothing in the world can make him smile. 8-ci test. It is very quiet in the office today. Bugün ofisdə çox sakitlikdir. Əgər çox sakitlikdirsə, demək ofisdə heç kəs yoxdur. There is nobody here. Və hər kəs tətildədir. Hər kəs olacaq everybody. C-də də all of them mənaca uyğun gəlir tərcümə cəhətdən. Amma all olanda xəbərimiz cəmdə olaraq burada iz verdiyinə görə all da seçə bilmirik. Ona görə götürməliyik 8-ə Y variantı. 9-cu testdə bax last var. Last Saturday varsa last bilirik ki, sadə keçmişin zaman zərfidir.
Ona görə də birinci tərəfdə olacaq Discover. Birinci tərəfə Discover yazdıqsa aydın ki, cavabımız olur C variantı. Çünki başqa heç bir variantda birinci tərəfdə Discover yoxdur. İkinci tərəfdə də now var. Now oldu. İndiki davam etmesi olmalıdır. Ona görə də olur is following. Last Saturday, my father discovered that his dinner suit was too small. So now he's following a strict diet. Sonuncu suala bakırıq. Doris mentioned this morning that she had renewed, o yeniləyib, evinin sığortasını. She isə artıq, təbii ki, burada nə götürəcəyik? Her götürəcəyik. Her də götürsə qalır cavabımız avtomatik D variantı. İkinci səhifə var. Which reminded me, hansı ki mənə xatırlatdı, yeniləməyi bizimkini, yəni bizim evin yeniləməyi. Ona görə götürəcəyik D variantı. Artıq burada she-dir deyə, burada nə götürəcəyik? Her götürəcəyik. Hers götürə bilməliyik. Çünki hers-dən sonra isim gəlməz. Buna görə olur B variantı. 11 və 20-ci suallar mətnə aiddir. Bilirik ki, mətndə 10 dənə sual düşür. Demək, burada nədən danışır? Dillər haqqında danışır, müxtəlif dillər haqqında danışır, dil ailələri haqqında danışır və uşaqların və yeniyetmələrin ikinci dili öyrənmələri haqqında danışır. Demək, 11-ci sualda the passage is mainly about mətn haqqındadır. Mətn haqqındadır. Mətn baxsaq, mətni oxusaq görəcəyik ki, mətn dillər haqqındadır və onların müxtəlifliyi haqqındadır. Təbii ki, çünki müxtəlif dillərdən danışır. Baxın, İngilis dilindən, Avstriya dil ailələrindən, Alman dilindən və s. Çin dilindən, müxtəlif dillərdən danışır. Ona görə dil müxtəlifliyi var. Language and their diversity. 12-ci sualda incorrect variant, səhv variantı istəyir bizdən. Burada artıq iki varianta baxsaq, B və C variantına baxsaq, biləcəyik ki, ikisindən biri səhvdir. Çünki B-də deyir ki, İngilis dilində söz ardıcıllığı çox mühümdür. Daha mühümdür. D-də deyir ki, Rus dilində söz ardıcıllığı İngilis dilindən daha mühümdür. Demək, ya İngilis dilində daha mühüm olacaq, ya da Rus dilində. Mətnə baxsaq, mətnə görəcəyik ki, İngilis dilində söz ardıcıllığı, baxın, gəlin mətnə baxaq. Word order is more important in English than it is in other some languages such as Russian, German, Spanish, Russian and Hindi. Yəni ki, İngilis dilində söz ardıcıllığı digər dillərdən, Alman, İspan, Rus, Hindi dillərindən daha vacibdir. Ama C variantında ise yazır ki, Rus dilindeki söz ardıcılığı İngiliz dilinden daha vacibdir. Demek C variantı səhv. 13'de incorrect istiyor yine səhv variantı. C'ye bakar. Language families are almost the same in size. Dil aileleri ölçü cəhətdən, yəni eynidir. Eyni ölçüdədir. Eyni bölgüdədir. Ama gəlin mətnindən baxsaq, görəcəyik ki, language families come in different size. Müxtəlif. Burada isə cavabda isə nə yazır? The same. The same eyni demək. Ona görə C variantı olur səhv variantımız. 14-də studies show tədqiqatlar göstərir ki, a child's brain learns a new language differently. Uşağın beyni yeni bir dili müxtəlif öyrənir. Və 2. Adults use a different area of their brain to learn both their first language and second language. Mətnindən də baxsaq eynidir görədik. Gəlin mətnindən də baxaq. Baxın, a child's brain actually learns a new language differently and some of adults learn a second language when they were child and some learn a second language as adults. Ve adults on the other hand use a different area of their brain to process the second language. Demek burada artık varyantlar bize verilenler hazırlardı. Child's brain actually learns a new language differently. Uşağın beyni yeni bir dili müxtəlif şekilde öğrenir. Ve diğer taraftan da yeniyetmeler ikinci dili öğrenirken beynin müxtəlif hissəsindən istifadə edirlər. 1-2 olur C variantı.
Üçte deyir, children, use a different part of their brain to master the second language. Uşaqlar ikinci dili öğrenirken beyinlerinin müxtəlif hissəsini istifadə edirlər. Hey, eyni hissəsindən istifadə edirlər. Birinci ve ikinci dili öğrenirken eyni hissəsini istifadə edirlər. Dörtte de deyir ki, the world loses two languages every week. Dünya her hafta iki dil itirir. Her hafta iki dil itirir. Ama bu tabii ki səhvdir. The world loses a language every 2 weeks. İki dil yox, her iki haftada bir dil itirir. Tersine. 15'te. How many languages could disappear in the next 100 years? Növbəti 100 yüzyılda ne kadar dil yox ola bilər? Baxaq mətnə. Mətnə baxsa, that would be roughly təqribən 3000 language. Təxminən 3000 dil, yəni yox ola bilər. Lost forever. Sonsuza kimi itə bilər. Təxminən bəzi alimlər fikirləşir ki, yarısı, yəni 6000'in yarısı da nədir? 3000'dir. Təqribən 3000. İndi C-də exactly 50% yazıb. Təqrib 100% deyir ki, 50% yazıb. Amma biz bunu 100% bilmirik. Təqribən bilirik. Ona görə C variantı ona görə səhvdir. A'da deyilsə, approximately, yəni təxminən 3000'dir. Bəli, təxminən 3000'dir. Növbəti 100 ildə yox olmağı gözlənir. Ona görə A variantı düzdür. Mətindəki Z nəyi əvəz edir? Baxaq. They. Languages have come and gone in the past. Keçmişdə dillər gəlib və gedib. Amma, bax, they are not disappearing at a rapid rate. Amma hal-hazırda onlar daha sürətli şəkildə yox olurlar. Onlar deyəndə nəyi nəzərdə tutur? Təbii ki, cümlənin əvvəlində verilən language-i nəzərdə tutur. Ona görə də 16. cavabı olacaq language. Common sözünün antonimisi common, ümumi, adi deməkdir. Antonim də nə olacaq? Qeyri-adi. O da olur unusual. Mətindən gesture sözünün sinonimisidir. Gesture ne demektir? Jest demektir. Bu da bədənin bir hissəsini hərəkət etdirməklə, əllərlə, üzlə ifadə olunur. Baxın, a movement of part of the body, especially a hand or the head, to express an idea or meaning. 19. suala baxaq. Has no answer. Mətnində hansı sualın cavabı yoxdur? How many people speak English as the first language? Ne kadar insan İngiliz dilini ilk dilleri kimi danışır? Təbii ki, bunun cavabı yoxdur. Mətnə baxsaq, mətnində deyir ki, baxın, English is international language, beynəlxalq dildir və English has no second language speakers. İngiliz dili, yəni ikinci dil kimi İngiliz dili danışanlar birinci dil kimi danışanlardan çoxdur. Amma birinci dil kimi İngiliz dili nə qədər insan danışır, bunu qeyd eləmir. Ona görə də D variantının mətnində cavabı yoxdur. All the information was mentioned except bütün məlumatlar xatırladılmış. Yəni bu variantlardan birində olan bu variantlardan biri mətnində yoxdur. Bu deməkdir. Yəni məsələn A var, C var, D var, E var ama B var, B variantı yok. The English language is used by only native speakers. İngiliz dili təkcə native speakerlar tərəfindən, yəni native speaker o demək ki, İngiltərədə yaşayır və yaxud Amerikada yaşayır. Yəni həmin insanlar tərəfindən istifadə olunur. Təbii ki, biz burada İngiliz dilindən istifadə ediriksə, bu demək səhvdir. Həm də variantlarda only olursa, bu adətən səhv olur. 21-ci testə baxırıq. Choose the correct variants. Düzgün variantlar seçin. Çatışdan sonra quantifierslərdən a lot of gələ bilər. Little, many, much bunlar gəlməz. Ona görə bir səhv. Çatışdan sonra artıq little gəlib, amma burada sifətdir. Balaca mənasında gəlib. Such a little deer. Belə balaca bir maral. Artıq deer təkli olduğuna görə e artıqından işlənir. So little information demişik ki, so-dan sonra
O zaman isim gələ bilər ki, sonradan sonra quantifierlərdən many, much, few, little işlənsin. Information da sayı isimdir, little on işlənib. Demək 3 də düzdür. 4-də so little girl. Sonradan sonra quantifierlərdən much, many, few, little işlənib. Little işlənib ama little deyildi ki, sayılmayan isimlerden işlənib. Ona göre girl sayılmayan isim değil, sayılan isimdir. 4'ü götürmürük. 5'de such little fish. Artık little burada balaca mənasındadır. Bəli, fişi de cəmdə götürə bilərik. Çünkü fişin təkliyindən cəmi eynidir. Artıklı ona göre yoxdur. Yəni 5'de heç bir səhvli yoxdur. 6'da sonradan sonra a little gələ bilməz. Çünkü sonradan sonra little gəlir. A few, a little, a lot of. Bunlar sonradan sonra işlənə bilməz. Ona göre de düzgün variantımız olur. 2, 3 ve 5. Choose the correct synonyms. Düzgün sinonimler seçin. Idle, tembel, lazy, tembel. Birinci. Tasty, dadlı, delicious, dadlı. 2. Blunt, küt demektir. Mesela bıçak küt. Sharp, iti demektir. Bunlar ne olur? Küt, iti. Antonim olur. Ona göre 3 səhvdir. Unjust, adaletsiz. Unfair, adaletsiz. 400. Ignoring. Ignore. Cahil, savadsız deməkdir. Ama literate yazmağı ve oxumağı bacaran adama deyirlər. Yəni, savadlı adam olur artık elə. Ona göre 5 də antonimdir. 6. Grateful, minnettar. Thankful, minnettar. Olacak düzgün cevap 1, 2, 4 ve 6. 23 də choose the correct variant. Düzgün variantlar seçin. Artık burada would'dursa qeyd etmişik ki, would'u seçmək üçün leave yox, leave indiki zamandadır. Would'u seçmək üçün keçmiş olmalıdır. Məsələn, unless you left home olsaydı bir düz olacaq. Ona görə. Ama burada leave indiki zaman, would keçmişə nəzərən gələcək zamandır. Ona görə olmaz. İndiki ilə keçmiş uzlaşmaz. 2-də if it is not raining now, əgər indi yağış yağmırsa, taksi çağırmağa ihtiyacın yoxdur. Is indiki zaman, need indiki zaman. Düz. İki de hiçbir səhv yox. He left the room while the boss was explaining the new rules. O otağı tərk etdi. Demek rəhbər yeni qaydaları izah edərkən. Left keçmiş zaman, was explaining keçmiş davam etdi və while da keçmiş davam etdi işlədirik. Ona göre 3 de düzdür. Heç bir səhvliyi yoxdur. 4 de baxın. Came keçmiş zamandır. Ama are indiki zamandır. Keçmiş zamandan da indiki zaman uzlaşmaz deyə 4 de səhvdir. Düzgün cavabımız qalır 2 ve 3. 4 de choose the incorrect variant. Yine səhv variantları istedik. No other girl. Burada heç bir səhvli yox. Some models. Bir iki. Sondan sonra cəm isim gələ bilər. Heç bir səhvli yox. Every other time. Heç bir səhvli yox. Every another worker. Olmaz. Niye? Çünkü every'den sonra another işlenmez. Təsəvvür edin ki, another'nin tərkibində an artıqı var. An azə deməkdir. Every'den sonra da artıqı işlenmez axı. Ona göre birbaşa olarak artıqı işlenmez diye 4 səhvdir. No'dan sonra da another olmaz. Çünkü no'dan sonra da artikel olmaz. Another'ın tərkibində an artıqı işlenmez. Yani kısaca olarak yazıda saxlayın ki, every ve no'dan sonra another işlenmez. 4 ile 5 ona göre səhvdir. 6'da heç bir səhvli yoxdur. Water, su, maçından işlenmez bir vaxta geçir. 25'de uyğunlaştırmalıyıq. He worked industriously and diligently. O çok çalıştı. Ağlı şekilde çok çalıştı. Demek evinin ödənişini etmək için. Belə deyil. Ona göre birə olacak ne? Birə olur B variantı. 2 de. It was so freezing that. Hava elə soyuq idi ki, yəni çok soyuq idi. Həddindən artıq soyuq idi ki, dondurucu idi ki, biz demək çöldə oynamağı saxladıq. Hava o kadar soyuq idi ki, biz çölde oynamağı saxladık. Ona göre 2'ye de olacak C variantı. 3'de. Russia is such a big country that. Rusya elə böyük bir ölkədir ki, it has 11 time zones. Onun 11 time zones'ı biz iklim kuşağı kimi tərcümə edirik təbii ki.
Elə böyük bir ölkə ki, onun 11 iqlim qurşağı var. 3-ə də olacaq A variantı. Demək, 1 B, 2 C, 3 A variantı. Bu da 30 oktyabrda keçirilmiş mövzu sınav imtahanı 1-in ingilis dilindən suallarının izahı. İzləyinizə görə təşəkkür edirəm. Hər birinizə uğurlar.